Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Xoş gördük sizi, antrakt sevərlər. Bizim daha bir görüşümüz. Və sizin hər birinizin yaddaşında əminəm ki, uzun müddət qalacaq görüşlə yenə olduğunuz məkana axşamın bu xoş çağında qonaq gəldik, əzizlərimiz. Zaman su kimi axıb gedir və su kimi axıb gedən bu zamanda bizə qalan yalnız xoş dəqiqələr, yaşadığımız, eşitdiyimiz xoş anlar, xəbərlər, eyni zamanda da musiqilərdir. Antrakt proqramı hər şənbə axşam sizi ona görə salamlayır ki, bax belə dəyərli, əziz insanlarımız üçün sərvətimiz olan Azərbaycan musiqisindən gözəl nümunələr təqdim eləyək. Antrakt zamanı başladısa, deməli, ekrana yaxın əyləşməyin vaxtıdır və bugün proqramımızda çox sevimli bir sənətkarı qonaq olaraq dəvət etdik. Mən əminəm ki, yaxın saatlar ərzində eşidəcəyiniz o musiqilər, o ifalar sizin könlünüzcə olacaq. Çünki uzun müddətdir efirlərdə görünmür bu xanım, amma dəvətimizi həmən qəbul edib, bugün bizlə, sizlə görüşə gəldi. Böyük Qəzəlxan Vahid eşitdiyi hər hansı bir xoş musiqidən vəcdə gələrək yazırdı ki, Vahid, o millətin ki musiqisi yox, batsın da elə millət yer üzündə olmasın. Yəni, musiqinin insana göstərdiyi təsir bax budur. Əlbəttə ki, bu sözləri bizim musiqi dünyamıza şamil etmək olmaz. Çünki bizim zəngin musiqimiz var, keçmişimiz, bugünümüz və gələcəyimiz var. Beləliklə, əziz antrakt sevərlər, Azərbaycan musiqi incilərini biri-birinin ardından bu axşam sizə Respublikamızın xalq artisti Simarə İmanova təqdim eləyəcək.
and içmez oldum. Könlüm harap olmasın mı ya? Azərbaycanın xalq artisti, bizim gözəl ifaçımız, xanəndəmiz, sevimli sənətkar. Xoş gəldiniz Simari xanım. Buyurun, zəhmət olmasa, mən bu mikrofonu təqdim edim. Bir salamlaşın bizim tamaşaçılarımızla. Çox şadam sizi görməyə. Siz də sağ olun, Salih bəy. İnanın ki, sizin verilişə uça-uça gəlmişəm. Aynı yaxşı, çox xoş gəlmişsiniz. Çox səfalar gətirmişsiniz. Mən sizin bu gözəl verilişin, izləyicilərin, bizə baxan tamaşaçıları, hər kəsi salamlayıram bu gözəl veriliş vasitəsilə. İnanın ki, mən həmişə deyirəm, onsuz da Salih bəy hardadırsa, onun verilişi həmişə baxımlı olur. Çox sağ olun, Simari xanım. Həmişə yəni öz gözəlliyin göstərib də bir sözünlə, yəni bilirsiniz, sizin mən həmişə deyirəm, valla hər kəsin yanında deyirəm ki, Salih müəllimin üzündə elə bil ki, bir nur var. Çox sağ olun, çox bax, sağ olun. Sizin o nur, üzünüzdəki nur, o tamaşaçılara, yəni bizlərə çox gözəl aura bəxş eləyir. Çox sağ olun, minnətdaram sizə. Ona görə inanıram ki, bugünkü verilişimizdə bir-birindən gözəl, canlı-canlı mahnılar gözəl olacaq həm hər şey. Həm də içdən gələn səmimi söhbətlərimizlə. Bəli, bəli. Dolğun olacaq verilişimiz. Buyurun, əyləşin. Təşəkkür eləyirəm, çox sağ olun. Simari xanım, əziz dostlar, çox gözəl bir əsərlə başladı bugün çıxışına. Bu, unudulmaz bir bəstədir, unudulmaz bir əsərdir. Bəli, bizim klassik bəstəkarımız, musiqisi Emin Sabitoğlu'ya, sözləri isə gözəl şairəmiz Nigar Rəfibəyliyə məxsusdur. Gözüm yaşla dolmasın mı? Gözümüz yaşla dolmasın. Qoy elə həmişə gözümüz yaşla, sevinç yaşı ilə gözümüz dolsun. Qoy kədər yaşları bizdən uzaq olsun. İnşallah, inşallah. Gözəl arzular. Amin. Simari xanım, nə zamandır mən özüm də sizi ekranlarda görmürəm. Həm bir tamaşaçı olaraq, bir aparıcı olaraq verilişlərdə az-az görürəm sizi. Yəni, bugün düşündük ki, belə sənəti olan Simari xanım niyə gizlədir bu sənəti insanlardan? Niyə onu təqdim eləmir? Ona görə belə bir fürsət təqdim etdi ki, antrakta doyunca oxuyasınız, ürəyinizi boşaldasınız. Yəqin yığılıb qalan bir şeylər var ürəyinizdə, hə? Bəlkə bölüşəsiniz bizlə, bəlkə bir danışasınız bu barədə. Təşəkkür edirəm, çox sağ olun. Yəni, Salih müəllim,
Əzizim, siz bilirsiniz ki, sənət insanı həmişə bir verilişə dəvət alanda əvvəlcə o verilişdə özünü hiss eləməlidir. O verilişdə özünü görməlidir. Mən biraz böyük çıxmasın. Yəni verilişə məni dəvət eləyəndə birinci mən görürüm ki, mən orada iştirak eləyə bilərəmmi? Siz məni dəvət eləyəndə antrakt verilişinə doğrudan mən gördüm ki, bəli, bu verilişdə mən özümü görürəm. Bu veriliş mənim istədiyim bütün mənim tələbatıma uyğun bir verilişdir. Əslində, bunlar hamısı sizin məsuliyyətinizdən irəli gəlir. Bəlkə daşıdığınız xalq artisti tituluna hörmətinizdən irəli gəlir. Bəlkə səmimiyyət axtarırsınız insanlarla özünüz arasında. Bilirsiniz, təbii dövlətimiz tərəfindən bizlərə ad verilib. Biz həmişə çalışmalıyıq ki, o sambalı qoruyub saxlayaq. Yəni, mənə biraz yaxşı düşməz ki, mən elə efir xatirinə, elə hər deyilən proqrama, misal üçün mən orada görsənim. Ona görə mənə elə gəlir ki, bilmirəm, bəlkəm kimsə məni qınıyar, kimsə mənə deyər ki, hə, da artıq Simarə İmanova verilişlərə qadağa qoyub. Xeyr, mənə elə gəlir ki, özünə hörmət eləyən sənət adamı belə olmalıdır. Aydındır. Hər şey zamanında olanda çox gözəldir, düzdürmü? Demək olarmı ki, Simarə xanım sənətdə hər şeyi zamanında əldə etdi? Yoxsa hələ də gözlədiyiniz bir şeylər var, hələ də zaman gedir, amma çatdıra bilmirəm, bunu edə bilmirəm deyərək düşündüyünüz bir şeylər var? Bilirsiniz, Salih bəy, mənə elə gəlir ki, sənət adamı üçün yəni o arzu, o istək heç vaxtı tükənmir. Bitmir, bəli. Yəni arzudan həmişə arzu doğur. İstəyirsən ki, hə, bu da olsun, bu da olsun. Əlbəttə ki, sağ olsun dövlətimiz həmişə sənət adamlarını vaxtında qiymətləndirirlər. Yəni o bizə o titullar, o adlar verilir və biz də çalışırıq ki, əlbəttə ki, o adı layiqli daşıyaq. İstər dövlətimizdə, istər xaricdə. Yəni əlbəttə ki, yenə deyirəm ki, o nə qədər ki gözəl adlar var, onların hamısını istəyirik. Əlbəttə ki, hamı kimi mən də. Tək ki, gözəlliklər dolu olsun həyatımızda. Sizin də, bizim də, bu musiqiçilərin də, bizi izləyən tamaşaçıların da deyib Simarə xanımdan daha bir ifa istəyək. Mən tək gəlməmişəm. Mənim silahdaşlarımla bərabər gəlmişik bu verilişə canlı-canlı. Deməli, Şərq Bülbülü ansamblın bədii rəhbəri, mənim əzizim, qardaşım Ramin Rızayev. Çox gözəl. Bədii rəhbər, yəni onun rəhbərliyi ilə inşallah bugün bu gözəl bir mahnılar bir-birindən gözəl inşallah təqdim eləyəcək. Zamanımızı dəyərləndirəcək. Bizi sevənlərə. Bəli. O zaman buyurun, meydanı yenə də sizə təqdim eləyim. Simarə xanımın ifasında gəlin daha bir gözəl mahnıya qulaq asaq. Şəmə yar səni, həsrətlə qalmaq
Təşəkkür, Simarə İmanova, əziz dostlar, görün nə gözəl bir mahnılar bizim üçün oxuyur və mənə elə gəlir ki, doğrudan da zamanımız gözəl keçir. Simarə xanım, mən bir söz deyim sizə, bax, oxuduqca siz düşünürəm ki, sənət insanı, ümumiyyətlə sənət elə bir şeydir ki, ailənin özəlliyi ilə dəstəyi olmazsa, yaratmaq, işləmək çətin olar. Razısınızmı ailənin sizə olan dəstəyindən? Biz
Nəyə görə deyirəm? Biz hər ikimiz incəsənət adamlarıyıq. Bəli, bəli. Bu istər bəyə və həmçinin də xanıma məxsus bəli. Olan bir işdir. Yəni, bu sənət doğrudan nə qədər gözəlliklə dolu olsa da, nə qədər çətin və şərəfli olsa da, amma biz həmişə ailədən stimul alırıq. Yəni, ailə həmişə bizi başa düşməlidir, bizə ruh verməlidir. Yəni, biz necə deyərlər ki, həmişə sənət adamı ailədən arxayın olmalıdır ki, artıq onun sənətdə maneələri olmasın. Mən belə fikirləşirəm. Bəli, hər zaman heyrət edirəm. Çox erkən yaşlarında siz uğurun, sıçrayışın, şöhrətin nə olduğunu bildiniz. Elə qayıdaq biraz əvvələ 17-18 yaşınızda siz artıq böyük bir müsabiqədən Gran Pri kimi bir mükafatı alıb gəldiniz vətənə. Və sevindirici odur ki, bu uğur, bu şöhrət sizi çaşdırmadı, sizi yolunuzdan azdırmadı. Buna necə müvəffəq oldunuz? Bilirsiniz, Salih əzizim, mənə elə gəlir ki, insan ki, qarşısına məqsəd qoydu, o məqsədə doğru addımlamalıdır. Hı-hı. Əgər doğrudan da, yəni sənətə nəyə görəsə gəlirsənsə, yəni müvəqqəti də belə şey gedərəm, məqsəd yoxdursa, o hər, yəni hər işdə mənə elə gəlir ki, ömrü qısa olur. Amma məqsəd qoyursam, məqsədli şəkildə ki, mən məqsədlərim var ki, yəni bu sənətdə gözəl bir xanəndə olmalıyam. Yəni, yenə deyirəm, çox ağır sənət olsa da, amma çox şərəfli bir sənətdir. Təmiz adımı mən də, saxlamalıyam. Bəli, bəli, mən də deməli 97-ci ildə yəqin ki, bizə baxan tamaşaçılar xatırlayar ki, 97-ci ildə Özbəkistanın Səmərqənd şəhərində Şərq Tərənələri festivalı keçirildi. Orada deməli 46 ölkə musiqiçiləri iştirak edirdilər. Yəni onların arasında da Azərbaycandan mən var idim və bizim gözəl sənətkarımız xalq artisti Zamiq Əliyev və mərhum gözəl sənətkarımız əməkdar artisti Ədalət Vəzirovla. Yəni bərabər biz üçlü şəkildə getmişdik. Təbii ki, bu bizim bizə ehtimad göstərən göstərilmişdi. Bizim nazirliyimiz tərəfindən biz göndərmişdilər. Və mən də mən hər bir sənət adamı kimi ən böyük arzum oydu ki, vətənimə başı uca qayıdasız, bəli, hə? Başı uca qayıdım. Mənim üçün də həmişə yəni qürur vericidir ki, mən Azərbaycana Gran Pri ilə döndüm. Birinci yer yox, hətta orada Özbəkistanın xalq artisti Münacat Yolçuyeva da biz rəqib idik, yəni ondan. Əgər bizə baxırsa, mən efir vasitəsilə Münacat xanımı salamlayıram. Yəni, çox gözəl sənətkardır. Yəni, mənim üçün elə bir ki, mən cavan qız idim da. Fikirləşirdim ki, yəqin Gran Pri Münacat xanımın olar. Amma Registon zalından artıq təqdim eləyəndə ki, Azərbaycanın bayrağı qalxdı. Və inanın ki, mən sevincimlə bayaq dedim, necə sevincimlə ağlayırdım ki, yəni Azərbaycan bayrağı qalxdı. Mən baxıram, Səmarə xanım, siz danışdıqca o xatirələr o qədər ilıq, o qədər istidir, gözlərinizdəki o işartını görürəm. Bu xatirələr də elə bir şeydir ki, danışırsan, alıb alama aparır. Ona görə biz çox uzaqlara getməyək və Simari xanım daha bir gözəl ifa bizim üçün səsləndirsin. Çox böyük məmuniyyətlə, inşallah. Beləliklə, Simari xanımdan daha bir gözəl ifa. Müzik
vətən övladı, vətəndir səməri. Alıb öz qoynuna naz ilə böyütmüş bəhəri. Vətən övladı gərək qədrini bilsin vətənin, o qədər qədri bilə olmaya qədrin qədəri. Təkcə bir sözlə yox, işlə sevər insan vətənin, mərd o kəsdir ki, bərabərdir sözüylə hünər yaya. Şöhretim şanım, benim azar.
ettim sana. Əsirgəməz töhfəsi, min neymətli bəhrəsi. Əsirgəməz töhfəsi, min neymətli bəhrəsi. Dosta açar süfrəsin mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Şöhrətim, şanım. Mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Çox sağ olun Simari xanım. Çox sağ olun. Gözəl daha bir ifa sizin üçün əziz tamaşaçılar. Simari xanımla söhbətimizin bax bu məqamında biz əvvəldə də vurğuladıq. Bugün Simari xanım siz pedaqoji fəaliyyətdəsiniz, dərs deyirsiniz. Təbii ki, hər hansı bir tələbələr üçün ustadsınız. Amma mən istəyərəm bugün öz ustadlarınızı da bir yada salasınız. Axı sizin də siz olmanızda onların əməyi az olmayıb. Mənim yəni Simari İmanova olmağımda mənim müəllimlərimin çox böyük əziyyəti olub. Xalqımızın böyük sənətkarı və sevilən, hər zaman sevilən sənətkar Ağaxan Abdullayev. O, nə gözəl. Bəli. Ağaxan müəllimin bir başqa dəstə xətti var idi musiqimizdə. Bəli, bilirsiniz, Ağaxan Abdullayev həmə bir müəllim kimi gözəl müəllim idi, ustad idi. Və həmçinin də çox gözəl dostuydu, gözəl yol yoldaşıydı. Yəni, biz bərabər xaricdə səfərlərdə olmuşuq. Ağaxan müəllim o qədər inanın ki, elə bir böyük, uşaqla uşaq, böyüklə böyük. Yəni, mən onları görmüşəm. Əlbəttə ki, mən əgər bugün, əgər müəllimimdən nəsə götürmüşəmsə, nə xoş mənə ki, belə bir böyük sənətkarın tələbəsi olmaq əlbəttə ki, çox qürur vericidir. Və əlbəttə ki, biz böyük sənətkarlarımızdan həmişə öyrənirik, həmişə çalışırıq ki, mən bayaq siz dediniz ki, bir müəllim kimi fəaliyyət göstərirsiniz. Bugün mən bizim Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində mən müəllim kimi fəaliyyət göstərirəm, muğamdan dərs deyirəm. Çox qürur verici, yəni inandığımız tələbələr var ki, inanırıq ki, biz onlar gələcəkdə, onlar sözlərini deyəcəklər. Əlbəttə ki, mən həmişə onlara deyirəm ki, mən sənətə ilk addımlarımı qoyandan mən heç vaxt istəməmişəm ki, elə tez ulduza çevrilim. Yox, həmişə çalışmışam ki, öyrənim. Bugün çalışın ki, çoxlu öyrənəsiniz. Artıq sonra çətin olacaq, sonra ailə, sonra populyarlıq, istər-istəməz vaxt az olur. Yəni, bu vaxtdan çalışın, səmərəli istifadə eləyəsiniz. Bugün insanların bir çoxunun dilində dövr başqa dövrdür, zaman başqa zamanda kimi bir sözlər var. Razısınız bu fikirlə ki, dövr başqa dövrdür, yoxsa insanlar həmin dövrdə başqa oldular? İnsanların baxışı yoxsa dəyişdi? Və tələbələrdən danışırsınız, istər gəncliyi, istər elə öz yaş dövrünüzə aid insanlar. Doğrudanmı zamanla əlaqəlidir hər şey, yoxsa insanlarla? Mənim fikrimcə, mən elə gəlir ki, zaman da elə öz axarı ilə gedir. Aha. O zamanı həmişə dəyişdirən,
insanlar olur. Əlbəttə ki, biz də bunun yəni əleyhinə deyilik ki, gözəl yeniliklər olsun. Yəni bunun əleyhinə deyilik. Mən əslində sevinirəm ki, məsəl üçün cavanlarımız yeni-yeni şeylər yəni inkişaf gedir, bəli, yəni yeni-yeni şeylər özləri fikirləşirlər. Bu gözəldir. Amma hər şeyi də zamanın öhdəsinə atmaq mənə gəlir ki, doğru olmaz. Bizim özümüzdə də tələb olunan şeylər var. Tələb olunan şeylər var ki, biz onları da qıraqdan bir özümüzə baxmalıyıq. Yəni mənə elə gəlir ki, insan həmişə özü özünə hesabat verməlidir. Qıraqdan necə görə bilirsiniz özünüzü, yoxsa yox? Bəzən görürəm. Bəzən də görmürəm özümü, amma sonra da özümü tanıyıram. Yəni bu əslində yaxşı şeydir. Ki özünü görürsən, məsəl üçün insanıq da, yəni hər bir insanın səhvi də olur. Əlbəttə. Səhvsiz insan yoxdur. Doğrudur. Yəni səhvsiz qurban olduğuma yaraşır. Bəli, bəli. Yəni hər bir insanın səhvi ola bilər. Təbii ki, mənim də səhvlərim olub, amma çalışıram ki, o səhvləri bir daha təkrarlamayım. Simarə xanım, dövr və zamandan danışdıq. İnsanın edə biləcəyi səhvlərdən danışdıq. Yeganə bu dünyada bir varlıqdır ki, bütün dövr və zamanlarda həm səhvimizlə, həm səhvsiz bizi sevən, anlayan, başa düşən, qəbul eləyən anadır. Siz bilirsiniz mən nəyə görə bu mövzunun üzərinə gəldim. Allah bütün analara can sağlığı versin və dünyasını dəyişən anaların ruhu şad olsun deyək. Ana böyük bir məfhumdur. Və Simarə xanımın repertuarında bizim indi eşidəcəyimiz ana əsəri də elə-belədən yaranmadı. Mən istəyirəm, bir balaca danışasız bu işiniz haqqında, sonra onu səsləndirək. Salih əzizim, yəni istəmərəm ki, bu verilişdə kövrəlim. Niyə? Çünki biz burada canlı oxuyacaq. Amma ana sözü mənim üçün desələr ki, anan təzdənlən həyata qayıdacaq. Sən razısan mı, yəni onun yerinə getməyə? İnan ki, gözümü qırpmadan deyərəm, razıyam. Bugün mənim Simarə İmanova olmağımda bayaq, əlbəttə ki, müəllimlərimizin bizə çox böyük əziyyəti olub. Yəni, onu itirmərəm. Bütün müəllimlərimin qarşısında baş əyirəm. Mənə çox böyük əziyyət çəkiblər. Amma ailədən mənə dəstək olan həmişə anam olub. Yəni, mən onu deyim ki, mən bilirsiniz ki, əvvəllər sənət adamı olmaq çox çətin idi, yəni qız uşaqlarına. Əlbəttə. Rayon yeridir, yəni ata razı olmazdı, qardaş razı olmazdı, dayılar, əmilər. Amma mənim anamın ən böyük arzusu idi ki, mən bu sənətdə olum. Nə yaxşı ki, uğurlarınızı gördü. Bəli, əlbəttə. Nə yaxşı ki, sizin ucalmağınızı gördü. Bəli, o həmişə deyirdi ki, elə bil ki, mən sənlə nəfəs alıram. Hər dəfə inanın ki, məni efirlərdə az-az görəndə deyirdi ki, niyə mən baxıram, qızlar görürəm, hamı çıxır və sən niyə çıxmırsan efirə? Deyirəm ki, ana, işlərim var, mənim pedagoji fəaliyyətim var, sən narahat olma. Deyir, yox, mən səni gec-gec görəndə narahat oluram da. Allah həyatda olan analara can sağlığı versin, dünyasını dəyişən analara. Allahdan rəhmət arzu eləyirəm. Ruhları şad olsun. Amin. Anamın ruhu qarşısında baş əyirəm. Mən istəyirəm belə ana mahnısına müraciət etmək istəyirəm. Əlbəttə, məmnuniyyətlə oxuyun və bu alınmasın ki, dərs keçirik və yaxud da bir yol göstəririk insanlara. Lütfən, bunu belə başa düşməyin. Amma analarımızı qoruyaq. Onların üzərində əsim-əsim əsək. Ana heç bir kəsin, heç bir kimi əvəz eləməyəcəyi bir varlıqdır. Allah var eləsin bütün anaları, başa eyirik bütün anaların qarşısında və əlbəttə dünyadan köçənlərə rəhmət edirik. Bəlkə bir qədər kədərli notlara sizi köklədik, amma bu həyatın ayrılmaz bir
anlayışı və varlığıdır ana. Ona görə gəlin qulaq asaq.
Timare İmanova'nın ifasında bütün gözəl analara həsr olunan belə bir yaxşı mahnı eşitdik və nə yaxşı ki, mahnını çox kədərli notlar üzərində deyil, belə şən, xoş notlar üzərində oxumusuz, yaratmısınız. Bilirsiniz, Simarə xanım, həm yaradıcılığınızdan danışırıq, həm həyatınızdan və madəm ki, ana mövzusundan danışdıq, mən istəyirəm bir neçə kəlmə sizdən ata mövzusu ilə də bağlı soruşum. Nəyə görə? Çünki qızlarla atanın münasibəti, sevgisi bu bir başqadır axı. Yaşamısınız mı? Görmüsünüz mü? Bundan nə deyə bilərsiniz? Əlbəttə ki, valideynlərimiz bizim üçün əzizdir. Amma sizin sözünüzə qüvvət həmişə qızlar daha çox ataya meyilli olurlar. Bəli, atanı çox istəyirlər, amma oğlanlar anaya meyilli olurlar. Bu da yəni, təbiətin, bəli. Yaradanın bir belə bir düzümüdür də, görünür, təbiətdən belədir. Bəli, inanın ki, mən həmişə deyirdim ki, görən niyə belə olur. Bir dəfə nəsə söhbət düşmüşdü. İnanın, mən bunu demək istəyirəm. Bizə baxan böyüklərimizdən mən çox üzr istəyirəm. Bizim balaca bir qızımız, mən söhbət düşdü, dedim ki, görən nəyə görə bizim qız da atasını daha çox istəyir. Aha. Dedim ki, görən niyə bilədir ki, elə ailədə söhbət eləyirik, elə ata, qızlar ataya daha çox meyilli olurlar, oğlanlar anaya meyilli olurlar. İnanın, qızım birdən belə dedi ki, bilirsən ana niyə elədi, dedim niyə? Dedi, ona görə ki, mənə elə gəlir ki, qızlar daha çox atanı niyə istəyirlər, ona görə ki, əks cinsdir ona görə. Sizə deyim, maraqlı bir yanaşmadır ya. Yəni, bu mənim üçün belə fikirləşdim ki, neçə yaşı olandı? Maşallah olsun, bu uşaq baxçıya gedir. Baxçı yaşında. Yəni, o baxçıya gedən vaxtı, yəni o qədər, yəni məni tanıyanlar bilirlər ki, bu uşaq elə bil ki, necə, mən hara gedim, fərqi etməz. İstəyir belə neçə günlərlə evdə olmayım. Bu uşaq üçün ən maraqlı atadır. Ata getdisə, bir yerə tez qayıtmalıdır. Axşam nə olur olsun, atanın o qoxusunu almalıdır. Aydındır. Yəni, belə, mən özüm də, bizim ümumiyyətlə 4 bacı olmuşuq, bacılarım da ən çox atamıza daha çox meyilli olmuşuq. Atam da dünyasını dəyişib, Allah ölənlərimizə rəhmət eləsin, Allah cəmi dünyasını dəyişən atalara, analara rəhmət eləsin. Bugün həyatda olan atalara, analara da can sağlığı arz eləyirəm. Bilirsən, Salih, o qədər gözəldir. İnsan yaşa dolduqca elə bir istəyir ki, atasına, anasına daha çox ehtiyacı olur. Elə bir mənə gəlir ki, cavan vaxtda biz onun bir o qədər dərk eləmirik, hə? Bəli. Simarə xanım, məsələ orasındadır ki, zaman hakimdir bizim üzərimizdə. Və mən istəmirəm ki, o hakimliyinə sizin mahnılarınızın dəqiqələrindən alsın. Ona görə bu işdə biz özümüz diqqətli olmalıyıq. Bəli. Və mən deyirəm, daha bir ifa səsləndirəsiniz. Əgər bu axşam belə gözəl bir musiqi axşamıdırsa və Simarə xanım özü hələm-hələm efirlərdə görünmür, az-az görünürsə, biz belə bir fürsət yaratmışıq ki, onun səsini sevənlər bizim efir vasitəsilə eşitsinlər.
versem de yüz kere, min kere alsam günlerin efendisi. Günlerin, günlerin, günlerin efendisi. Bu canımın nefesi. Günlerin, günlerin, günlerin efendisi. Can özümün. Beləcə Simarə xanımdan daha bir mahnı eşitdik, əziz tamaşaçılar. Özdə elə mahnılar seçmişsiniz ki, az-az, şəxsən mənim az-az eşitdiyim mahnılardır. Bu mahnı, deməli, əzizim, çox, yəni, biraz, yəni, oxunmayan bir mahnıdır demək istəyirəm. Mənim də repertuarımda demək olar birinci dəfədir bu mahnını mən ifa edirəm. Amma bu, ürfan musiqisidir. Bu, bizim Peyğəmbərimizə həsr olunub. Güllərin əfəndisi. Mənim də içimdən gəldi ki, bugünkü bu gözəl, bu sənin bu gözəl verilişində bu mahnını ifa eləyim. Xoş bir axşam. Bu işıqlar bizi qərq edib özünə. Bəli. Yaxşı bir ortam və məncə yerinə düşdü. Bu ifa yeri gəlmişkən, mənim ayrıca bir təşəkkürüm var biz bu yayımı təqdim etdiyimiz məkana. Bu Dövlət Gənc Tamaşaçılar Teatrıdır və teatrda doğrudan da çox böyük irəliləyişlər və gözəlliklər var. Burada elə tamaşalar var ki, sadəcə gəlib baxmağınız, izləməyiniz yetər. Teatrın direktoru Nahidə İsmayılzadəyə və teatrın bütün heyətinə dərin təşəkkürümüz. Artıq uzun müddətdir ki, biz verilişlərimizi bu göz oxşayan məkandan təqdim edirik. Kim görürsə də söyləyir ki, o nə gözəlliklərdir. Və bu gözəlliyin içində necə oxumayasınız? Bəli, bəli. Mən elə ilk dəfə sizin verilişi görəndə baxdım, nə gözəl, belə işıqlı, maşallah, çıxıraq. Tamam, bəli, tamam başqa bir bu həvadı. Dedim, nə gözəldir. Mən, yəni, başqa cür ola bilməz. Mən bilirəm ki, mən qardaşım. Harada gözəl məkanlar varsa, yəni, o yeri əlbəttə ki, onun gözündən qaça bilməz. Çünki işimiz insanlara gözəllik təqdim eləməkdir də. Doğru, düzgün şəkildə onu biz təqdim etməliyik. Biz də bunu qarşımıza əsas hədəf qoymuşuq. Və Simarə xanım, elə teatrda oturmuşuq sizlə söhbət edirik. Teatrla necədir? Dostluğunuz varmı? Yoxsa yenə vaxta bağlayacaqsınız ki, bir o qədər icazə vermir vaxt? Yox, mənə elə gəlir ki, yəni biz sənət adamları ilə bizim universitetdə də tələbələrin tamaşaları olur. Biz Ramin qardaşımla bərabər biz gəlirik tələbələrimizin tamaşalarına, gəlir cavanların, gənclərin tamaşalarına, yəni özləri verirlər, dəvətnamə verirlər. Biz çalışırıq ki, yəni o tamaşalarda iştirak eləyək. Teatr da axı sənətin bir başqa qoludur. Bilirsiniz, əlbəttə mənə elə gəlir ki, o teatrda bir var ki, musiqi. Təbii ki, bu başqadır. Biz həmişə canlı ifalar çıxış eləyirik səhnədə. Amma bir var, o kiminsə bir, hansısa bir həyatı yaşamaq. Qıraqdan ona baxırsan, o bir başqa aləmdir. Bəli, bəli. Simarə xanım, nə əcəb bizim indi qonşuluqda olduğumuz opera və balet teatrı? Bəli. Yolun o tayında opera teatrı. Deyirəm, gör, inanın ki, deyirlər, ürəkdən ürəyə yolu var. Bax, mən ilə onu deyəcəkdim ki, nəyə görə deyirəm? Ona görə ki, mən iki dəfə baş rolda, yəni bizim dahi bəstəkarımız Üzeyir Hacıbəyovun opera və Leyli və Məcnun tamaşasını, bəli, yəni Leyli rolunu oynamışam. Nə vaxt yəni, olub bu Simarə xanım? Gənc yaşlarımda olub, bəli. Yəni, nə əcəb davam eləmədiniz, sonradan bir neçə dəfə yenə oynamadınız? Sonradan yenə, ikinci dəfə yenə təzdən bir də oynadım.
Amma sonra elə oldu ki elə oldu ki uşaqlar hamısı belə, yəni yəni teatr səhnəsinə bələdsiz. Bəli, bax, yəni bunu istəyirdim, soruşum. Onu demək istəyirəm, deyirdim ki mən elə bil ki o Leyli rolun Füzulinin sözləridir. O da çox çətin bir sözlərdir. İlk dəfə 19 yaşında mən ifa eləmişəm. O Leyli tamaşasını, yəni Leyli rolunu oynamışam. Onda da demək olar ki mənim tərəf müqabilimdə bizim gözəl sənətkarımız Məsum İbrahimov, mənim əziz qardaşım, biz bərabər, yəni demək istəyirəm ki o obrazda olmaq o bir başqa aləmdir. Yəni mənə elə gəlir ki hər bir sənət adamı istəyər ki Leyli rolunu oynasın. Əlbəttə. Bu mənə də nəsib olub. Çox şükürlər olsun. İnşallah yenidən də nəsib olarsa, inşallah Allah qismət eləyəsə. Amma gözəl olar sizi yenidən opera və balet teatrının səhnəsində. İndi Leyli olmasa da hər hansı bir maraqlı, başqa bir obrazda görək. Məncə düşünməyiniz lazımdır bu barədə. Mənə gəlir ki, elə indi bu dəqiqə mən o Leyli anların indi yaşayıram. Yaşayırsınız yenidən. O zaman mən təklif eləyəcəm sizi meydana. İndi Leylini oxumayın bugün. Məcbur eləndir. İnşallah. Amma bir gözəl mahnı oxuyun bizim üçün. Böyük məmnuniyyətlə. Qulaq asaq. Çox böyük məmnuniyyətlə. Hicrin çaresin her çeşit
Simare İmanova, nə gözəl bir sonluğa doğru biz artıq gedirik. Nə yaxşı ki siz Müşfiqə müraciət elədiniz. Çünki Müşfiqin dünyası, yəni ölməyən bir dünyadır, həmişə yaşayacaq bir dünyadır və çox da gözəl ifa elədiniz mahnıları. Simare xanım, buyurun. Musiqisi deməli, gözəl bəstəkarımız Hacı Xəmməmmədova, əlbəttə ki sözləri yazar bizim gözəl şairimiz Mikail Müşfiqə aiddir. Bəli, nə yaxşı ki, bugün ümumiyyətlə seçdiyiniz repertuar çox gözəl idi. Mən dərin təşəkkürümü bildirirəm sizə və mən inanıram ki, bizim antraktı izləyən tamaşaçılarımız məmnun qalacaqlar bu görüşümüzdən. İnanıram, inanıram inşallah bizim tamaşaçılarımız sağ olsunlar. Nə üçün ki, bizi həmişə ruhlandıran, bizə həmişə ruh verən bizim tamaşaçılarımızdır. Bəli. Bizim səhvimizi də onlar görürlər. Yəni bizim doğrumuzu da. Bəli. Bizi bizdər eləyən bizim tamaşaçılarımızdır. Doğru. Var olsun bizim tamaşaçılarımız. Simare xanım, mən sizə böyük-böyük uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Çox xoş oldu sizlə bugün həm söhbət olmaq, gözəl mahnılarınızı, səsinizi eşitmək və sonda da bir türkü eşidəcəyik sizdən. Salih bəy, mən sizə, sizin simanızda demək istəyirəm ki, sizin rəhbərliyə, bizim gözəl televiziyamız, ictimai televiziyanın rəhbərliyinə, bütün bax bugün burada olan hər, bax bu verilişdə, antrak verilişinin bütün əziyyət çəkən hər kəsə, çox sağ olun. Siz başda olmaqla dərin təşəkkürümü bildirirəm ki, bizləri tamaşaçılarımızla görüşdürdünüz. Siz sağ olun, Simare xanım. İnanıram ki, gözəl bir veriliş alındı. Mən də əminəm buna. Yəqin ki, siz də hə deyirsiniz, əziz tamaşaçılarım. Çox sağ olun. Və mən, məni müşayiət edən Şərq Bülbülü ansamblının bədii rəhbəri Ramin Rızayev, mənim əziz qardaşım. Mən, yəni onun rəhbərliyi ilə uşaqlara öz dərin təşəkkürümü bildirirəm. Var olsunlar. Var olun hamınız. Sonda daha bir gözəl. Hər kəsə təşəkkürümü bildirirəm. Əsər eşidirik sizdən və minnətdaram. Gözəl bir türkü. Gözəl, gözəl. Qulaq asaq. Simare xanım, çox sağ olun. Var olun. Və madam ki, Müşfiqlə bağlı biz bir balaca danışdıq Simare xanımla, ifalarını təqdim elədi Müşfiq poeziyasından. Elə sağollaşmağımızı da böyük şairin məşhur şeirindən bir bəndlə sağollaşım sizinlə. Şair yazır ki, mən bir yüksəlişin sevdasındayam, siniflər döyüşü dünyasındayam, insanı zəhməti qiymətləndirən yaxşı adamların sırasındayam. Gəlin əməlimizlə, yaşamımızla, davranışımızla çalışaq ki, həmişə yaxşı adamların sırasında adımız hallansın. Görüşmək ümidi ilə.